bu həftə Star Life-da. Telli inək sağdı. Necə sağdı? Əla! Vay! Kənddə sonu kimi inək sağan yox. Novruz gəlir, yaz gəlir. Akios kiosa, come here. Olur, heç kim görməsin səni. Mən daha da bildim ki, məni kim çox istəyir və kim çox istəmir. Qiymət də problem deyil özüm danışam. Mən elə bildim, siz İbrahim Tatlı səsi deyirsiniz. Çox çətin sual. Desəm incəcəklər axı. Filoloq anasıyam, mən bunları bilməliyəm. Ay, ax, qırıq. Ay, ax, qırıq, qırıq, qırıq. Aşbaz, Abbas, aşı necə aşbaz? İspar Life deyilərimiz var bizim.